Və bizlərə də ruh verir. Həmişə gözəl şükür axşamlardan olsun. Nə deyirəm qardaş? Xanımın sağlığına. Gözəl günlər. Baş əyirəm bütün qanalar. Dağlar mənə layla çalsa, nə yatardım qucağımda? Dərdlərinə yanmaq üçün alışardım ocağımda. Yollarında sürünərdim, gül çiçəyə bürünərdim. Gəssən cavan görünərdim mən ömrümün hər çağında. Elşən, dağlar ilqar satır, sevən ürək kama çatır. Yüz günəşin nuru yatır qulaqların çırağında. Qulaqların çırağında. Sarı tel çalanda ürəyimi minox dəlir baş sarı tel çalanda. Qəlbimizdə o çağlayır, bizi bu torpağa bağlayır. Ay Arzu Xalidoğlu, şəlalələr qan ağlayır baş sarı tel çalanda. Dünyanı danan olur, sarı teldən yanan olur. Nadanlar da qanan olur başları tel çalınanda. Elşən, demə yoruluram, bax bu səsə vuruluram.
mahnıları unuduram. Başları tel çalınanda anam mənim, anam mənim. Beş olsun onlara. Sağ ol, sağ ol. Sağ ol, sağ ol.